Yatmaq hissə deyəndə ağlınıza ilk nə gəlir? Sənə hiss edən nazik, baş hissəsi böyük, yaşıl və ya boz rəngli varlıqlar. Və nədənsə iki əli və iki ayağı var əksəriyyətində. Ümumiyyətlə, insanların xasiyyətidir ki, görmədiyi varlıqları insan kimi təsəvvür edir. Məsələn, uşaqlara Allah baba deyərək öyrədilməsi. Mən kiçik yaşlarımda yaradanı uzun, ağsaqqallı, nurani bir kişi kimi təsəvvür edirdim. Yəni, beynim elə təsəvvür yarada bilmişdi. Və ya mələklər, cinlər və s. hamısı insan formasında. Həmçinin indiyə qədər rast gəlmədiyimiz yat planetlər də. Bəlkə heç onlar biz təsəvvür etdiyimiz kimi deyillər. Bəlkə heç onlar danışa bilmirlər. İnsanların eşidə bilmədiyi bir səs tezliyində siqnal yayırlar. Bəlkə heç onlar mövcud deyil. İnsan beyninin məhsuludurlar. Və ya hər hansı bir siyasi gediş, bəlkələri say-say bitməz. Gəlin məsələnin dərinliklərinə inək. Amma boğulmadan. Yat planetlər mövcuddurmu? Ta qədimdən bu günə qədər insanlara maraqlı olub bu mövzu. Həmçinin bizim izləyicilərə də. Son günlərdə bu mövzu ilə bağlı Instagram və TikTokdan onlarla mesaj almışam. Və qərar verdik ki, mövzunu fantastika nağıllar və uydurma fərziyələr xaricində araşdıraq. Çünki biz şöhrət ardınca qaçmayıb, yalnız həqiqəti demək üçün sizinləyik. Başlayaq ta qədimdən. Şumercil lövhələri və bu kimi çox qədim tapıntılarda görünən yat planetlər əlamətləri. Kosmik gəmilər və kosmonavt geyimli heykəlciklər və ya orta əsr tablolarında rast gəlinən uçan boşqablar. İnsanın inanmağı gəlir, elə deyilmi? Çünki qədimdə tapılıbsa, demək ki, doğruluq payı çox yüksəkdir. Amma heç fikirləşmisinizmi? Bəlkə bu sonradan yaradılıb. Madonna Viz Saint Giovannino əsərinin restorasiyası zamanı ona və ona baxan adam sonradan əlavə edilə bilməzmi? Və ya Şumerdə tapılan gil lövhələr sonradan düzəldilə bilməzmi ki? Özü də nədənsə yat planetli UNO söhbətləri 2-ci Dünya müharibəsindən sonra geniş vüsət aldı. Bütün bunları insanları manipulyasiya edib hansısa bir ssenariyə hazırlamaq üçün istifadə etməsinlər. Əgər bu qədim tapıntılar sizə maraqlı gəldisə, burada yuxarıda i işarəsinə vuraraq Anunnakilər və Şumerlər haqqında hazırladığımız iki videoya da baxa bilərsiniz. Tutaq ki, deyə yat planetlər var. Belə olan halda bir sual çıxır ortaya. Əgər onlar varsa, bəs hardadılar? Bu sualı nə siz, nə də mən birinci dəfədir ki, vermirik. Fizik Enrico Fermi bu sualı təxminən 70 il bundan əvvəl vermiş və cavabını tapa bilmədiyindən Fermi paradoksu yaranmışdır. Fermi paradoksu yerdən kənar həyatın yüksək ehtimalı ilə bizim onlarla əlaqə qura bilməməyimiz arasındakı uyğunsuzluqdur. Bir sivilizasiyanın ulduzlara çatması və hətta qalaktikaları müstəmləkə etməsi üçün 13 milyard ildən çox, yəni kainatın yaranmasından indiyə qədər zamanı, vaxtı varkən biz hələ də yerdən kənar zəkanın elmi olaraq qəbul edilmiş heç bir izinə rast gəlməmişik. Fermi paradoksunun birinci hissəsi ölçüləri və rəqəmləri ehtibaydır. Müşahidə edilə bilən kainatda təxminən 18 ilə 17 arasında ulduzun olduğu hesablanmışdır. Təkcə qalaktikamızda təxminən 200-400 milyard ulduz var. Planetlərin təxmini sayı da qalaktikamızdakı ulduzların sayından bir neçə dəfə çoxdur. Bu şərtlər altında ağıllı həyatın meydana çıxma ehtimalını çox aşağı saysaq belə təkcə qalaktikamız olan süd yolunda çoxsaylı sivilizasiya olmalıdır. Fermi paradoksunun ikinci hissəsi ağıllı həyatın digər planetlərə və ulduzlara yayılması və rast gəlinməməsinin qarşısını alır. Bu və ya digər şəkildə ən azı ağıllı varlıqların kiçik hissəsi bizim kimi kosmosa açılacaq, kosmosdakı resursları əldə etmək və öz ulduz sistemlərinə koloniyalaşdırmaq istəyəcəklər. Sonra gec-tez onlar digər ulduz sistemlərinə çatacaqlar. Yəni onlar bizi çoxdan tapmış olmalı idilər. Bəlkə də tapıblar. O Muamua haqqında eşitmisinizmi? Xeyr. O zaman videoya sona qədər baxmağa davam edək. Yaxşı, bəs ağıllı mədəniyyət varsa, onların sayları nə qədər çox ola bilər? 1960-cı ildə radio astronomu Frank Drake-in adını daşıyan, lakin Carl Sagan, George Lilly və Otto Struve kimi görkəmli adları ehtiva edən bir qrup tərəfindən hazırlanan tənlik bizə qalaktikamızda təxmin edilən ağıllı həyatın sayını hesablama imkanı vermişdir. Tənlik çoxlu dəyişənlərdən ibarətdir və tənqidə açıq təxminlər verməkdən uzağa gedə bilmir. Tənlik ilk dəfə təklif olunanda sivilizasiyaların sayının 1000 ilə 100 milyon arasında olduğu təxmin edilirdi. Hazırki məlumatımız bu diapazonu 2 və 280 milyona dəyişdi. Bütün qalaktikada sivilizasiyaların sayı bir əlin barmaqlarından az ola bilər, milyonlarla da ola bilər. Fermi paradoksu hələ də öz keçərliliyini qoruyur. Ən pis halda yüzlərlə sivilizasiyanın mövcud olması lazım ikən, niyə hələ də qeydə alınmamalarının bir çox səbəbi vardır. Birincisi ola bilər ki, biz düzgün ulduzu doğru zamanda dinləmirik və ya onlar bizim dinlədiyimiz və istifadə etdiyimiz tezlik diapazonundan istifadə etmirlər. Onlar bizdən çox uzaqda ola bilər.
Ola bilsincə biz kosmosu kifayət qədər uzun müddət araşdırmamışıq və ya dinləməmişik. Texnologiyamız o qədər fərqli ola bilər ki, bir-birimizlə ünsiyyət qura, başa düşə və ya fərqinə vara bilmərik. Ola bilsin ki, onlar bizdən qat-qat qabaqcıl olan, bizim bilmədiyimiz və ya təsəvvürümüzə gətirə bilmədiyimiz texnologiyalardan istifadə edirlər. Yaxud onlar bizdən daha az inkişaf etmiş ola bilərlər. Stephen Hawking'in dediyi kimi, digər sivilizasiyalar bəlkə də kənardan aşkarlanmamaq üçün kosmosa səs göndərmirlər. Bəlkə də təcrübələri onlardan daha ehtiyatlı olmağa tələb edir. Yer və günəş sistemi onlar üçün maraqlı və əhəmiyyətli olmaya bilər. Ola bilsin ki, biz artıq çoxdan kəşf edilmişik. Lakin bəzi səbəblərdən onlar bizimlə ünsiyyətdən qaça bilər. Özlərini ifşa etmək istəməzlər. Ağıllı varlıqların təbiətində özünü məhv etmək də mümkündür. Bəzi primat növlərində və öz irqimizdə müşahidə etdiyimiz həddindən artıq zorakılıq və məhvə meyil digər canlılar üçün də keçərli ola bilər. Onlar öz aralarında döyüşürlər və kosmosla maraqlanmırlar. Özlərini məhv etmişlər və ya ən azından texnologiyalarını və kosmos haqqında biliklərini itirmək onların başqa planetlərə çatmasına, kosmosa qulaq asmasına və yayımına mane ola bilər. Tarix boyu planetimizdən keçmiş sivilizasiyalara nəzər saldıqda, bu digər ağıllı canlılar arasında da yayğın bir problem ola bilər. Ola bilsin ki, yerdəki həyat həqiqətən nadir olsun. Biz yeganə ağıllı varlıqlarda ola bilərik. Amma bu çox dəstəklənməyən, gerçək olma ehtimalı aşağı olan bir haldır. 2017-ci il, oktyabr ayı, Hawaii Üniversitesində həyəcanlı bir kəşf oldu. NASA tərəfindən maliyyələşdirilən və vəzifəsi yer yaxınlarındakı asteroid və kometləri izləmək olan Pan-STARRS S1 teleskopu komandası əvvəllər heç bilmədikləri bir cisim kəşf etdiklərinin fərqinə vardılar. Kəşf etdikləri vaxt yerdən 30 milyon kilometr uzaqlıqda olan cismin nə olduğu naməlum idi. Bu komet, asteroid yoxsa başqa bir şey idi. Cismin hiperbolik orbitinə baxanda görünür ki, günəşin ətrafında orbitə sahib deyildir. Orbitini hesabladığımız zaman ana ulduzunun Vega olduğu görünür. Obyektin sürəti saniyədə 26,4 kilometr idi. İlk hesablamalar cismin yaşının 300 min il olduğunu göstərirdi. Amma o qədər qısa müddətdə Vega'dan gəlib çata bilməzdi. Bir qədər sonra bəlkə bir kometdir deyə düşünüldü. Çünki əgər elədirsə, ulduzların yanından keçəndə əlavə sürət qazana bilərdi. Amma ESO və bir sıra digər rəsədxanalardan gələn müşahidə qeydləri onun bir komet ola bilməyəcəyini göstərdi. Nəhayətdə cismin bir asteroid olduğuna qərar verildi. 14 noyabr 2017-ci ildə 1E-2017U1 texnika adını verdiyi obyekti ulduzlararası asteroid olaraq kateqoriyalaşdırdı. Bu, tamamilə yeni bir kateqoriya idi və bu obyekt həmin adı alan ilk obyekt oldu. Kəşfin sahibləri Hawaii adalarından olan astronomlar isə ona Hawaii dilindən olan uzaqlardan gələn bir ziyarətçi mənasında olan Oumuamua adını verdilər. Cismin fiziki xüsusiyyətləri haqqında da az çox məlumatımız var. Kəşfindən dərhal sonra uyğun olan bütün teleskoplar sözün həqiqi mənasında səfərbərlik elan etdi və cismin bütün xüsusiyyətlərini kəşf etdilər. Xarici görünüşünə görə cisim siqara bənzəyirdi. 100 metr diametrə və 800 metr uzunluğa sahib idi. Belə bir geometrik ölçü daha öncə günəş sistemində heç vaxt müşahidə edilməmişdi. Həmçinin hər 7,3 saatda bir parlaqlığı 10 qat çoxalırdı. Bu onu göstərirdi ki, cisim orbitdə sürətlə hərəkət edir. Cismin tərkibinə su və buz daxil deyildi, əsasən metallardan ibarət idi və ulduzlararası səfəri əsnasında davamlı olaraq kosmik şualarla bombardman edildiyi üçün rəngi qızarmışdı. Metal olması, çox qəribə forması və cızdığı hərəkət trayektoriyası insanlarda qəribə suallar yaradırdı. Ola bilərdim ki, bu yad planetlərin kosmik gəmisi olsun, amma bu sual da cavabsız qaldı. Sizin kimi mən də fərqli, daha ağıllı mədəniyyətin və ya mədəniyyətlərin olmasını istərdim. Amma çox təəssüflər olsun ki, nə onların varlığı, nə də var olmamaları sübuta yetirilmişdir. Hər bir halda bu boyda nəhəng kainatda tək olmağımız biraz qorxuludur. Bizdən başqa canlıların olması isə daha da qorxuludur. Belə dostlarım, bir videonun daha sonuna gəldik. İnşallah ki, video ürəyinizcə olmuşdur. Yad planetlər mövzusu burada bitməmişdir. Kosmosdan gələn səslər, sivilizasiyaların növləri və s. haqqında ətraflı videolarımız olacaq gələcəkdə. Keçən əvvəl statistikaya baxıram, videolarımıza baxanların 50%-i kanalımıza abunə deyirlər. Bizdə hələ ki, katıl butonu yoxdur, abunə olmaq da ki, hələ pulla deyil. Abunə olub, bildirimləri də açmağı unutmayın ki, yeni, fərqli, maraqlı elmi videolardan anında xəbərdar olasınız. Növbəti şənbə günü axşam saat 8-də görüşmək ümidi ilə. Özünüzdən müğayət olun.